Salam əziz dəyərli izləyicilər. Bugün sizə boğa bürcünü təqdim edirəm əzizlərim. Gözlədiyiniz yol var. Ya o yoldan gələn olacaq, ya da sizin gözəl anidən bir yolunuz açılır əzizim. Yolda da sizi gözləyən var. Bax, bu həftə zahirdə sakit, amma daxildə isə çox güclü bir dəyişikliklər baş verdiyini həftəsidir sizlər üçün. Sən həmişə sabitliyi sevənsən əziz boğa. Riskləri ölçüb biçən, həyatında nizam istəyən bir insansan. Amma indi kainat səni biraz komfort zonasından çıxarmaq istəyir. Bu qorxulu görünə bilər, amma əslində səni daha da güclü, daha da azad etmək üçün gəlir. Daxilində uzun zamandır sustuğun bir his var. Bəlkə də bir arzun tezləşə bilər, bəlkə də bir söz demədin, bəlkə bir münasibətdə həddən artıq səbir göstərdin. İndi o susan his səndən diqqət istəyir. Bu həftə sənə gəlir ki, özünü ikinci plana çox vaxt atırsan, amma indi ürəyivə gələcək ki, ikinci plana atmamaq üçün yəni çox şeylərə ehtiyacın var əziz boğa. Bəziləriniz gecələr çox düşünə bilərsiniz bu həftə. Keçmiş xatirələr gözünün önünə gələ bilər. Düzdür, bu təsadüf olmayacaq. Ruhun sənə bəzi dərsləri xatırladacaq. Eyni səhvləri təkrarlamamaq üçün. Yəni təcrübələrin çoxaldı sənin əzizim. Yəni sən çox vaxt özündən verdin. Bəziləri sənin səssizliyindən istifadə etdilər. Amma artıq görürsən kim səni dəyərləndirir. Yəni suallarına cavab taparaq növbəti addımlarla bütün attığın addımları müəyyən edəcəksən. Ailə mövzusu ön plana çıxır. Evin içində həll olunmamış bir məsələ yenidən gündəmə gəlir. Bəlkə də söz, bəlkə də incilik, bəlkə də sadəcə yanlış anlaşma olmuş. Amma bu dəfə sən əvvəlki kimi susmayacaqsan. Sakit olacaqsan, demirəm, amma qəti mövqedə sərgiləyəcəksən hər bir şeyi. Ailən səndən güc alır. Sənin sakitliyinə, məntiqli qərarlarına güvənir. Amma unutma, əlbəttə ki, sən də insansan, sən də yorula bilərsən. Bu həftə sənə balans qurmağı öyrədəcək həftə. Hər yükü tək daşımaq məcburiyyətində deyilsən əziz boğa. Qohumlardan birinin əlaqələ yenilənə bilər. Bəlkə də uzun zamandır danışmadığın bir insanla yenidən əlaqə qurmaq ehtimalı ola biləcək. Bu sənə həm sevinç gətirə bilər, həm də bir daha yəni dərin düşündürəcək, amma həyatın sənə dərs verdiyini də hiss edəcəksən. Yəni bu həyatdan çox dərs çıxartdın əzizim. Dostluq mövzusunda bir aydınlaşma yaşayacaqsan. Yəni maraq üçün mü yanında qalıb, yox doğrudan mı sənə hörməti var, səmimidir səninlə? Yəni bunu ayırd edəcəksən bu həftə. Sən sədaqətli insansan, xəyanəti asan bağışlamırsan. Bu həftə sənə göstərir ki, hər kəs sənin qədər, yəni səmimi olmayacaq əzizim. Sosial çevrədə diqqət çəkə bilərsən. İnsanlar sənin sakit gücünü hiss edəcəklər. Danışdığın sözlər daha təsirli ola biləcək. Amma qeybətə, dedikoduya qarışmamağa çalış. Çünki sənin enerjin daha da yüksək mövzular üçündür. Qonşular arasında gərginliklər olacaq. Amma sən səbirli davranışla vəziyyəti böyütmədən bunu həll edə biləcəksən. 3 yerə xərclərin çıxa biləcək. Ya planın var, ya qısa yolların olacaq. E hərfi birindən xəbər alacaqsan. Ürəyini qıran insan biriləri könlünü ala bilər. Mart-aprel aylarında niyyətini həyata keçirmək istəyəcəksən, yəni bu ayın axırına qədər və ya ola bilər ki, aprel ayında yeniliklər ola bilər həyatında, bir dəyişikliklər ola bilər. Huzurunu qaçıran biriləri ki var, ondan uzaq olacaqsan, bir məktub, bir kağız əlinə gəlir, pasport, nəsə bir sənəd. Yəni pasportu dəyişəcəksən, ya vizanla, pasportla məşğul olacaqsan, tənzimləyirsən bütün işləri. N hərfi birindən fayda görəcəksən. Birilərinə ehtiyac duya bilərsən. Bir qadın səninlə görüşür, amma görüşdüyünlə də nəsə gizləyir. Gizlədiyi bəzi məsələlər var. Borcunuz varsa borcunuzu ödəməyi düşünərək az o borcdan çıxmaq istəyirsiniz. Köçmək istəyənlər var. İyun ayında
bir yere getmək fikrin ola biləcək, fərqli yerlər düşünürsən. Gözü yüksekte olan insanlar var, ailədən biriləri və ya çevrəndə. Çox çalışırsan, cavabdehliyin var üzərində. Maşın almaq niyyətin var, inşallah ki alacaqsan, biraz səbr elə əzizim. Səssizlik var, güvəndiklərin var, üstü bağlı məsələlər gündəmə gələ biləcək, canın sıxıla bilər bəzi məsələlərə baxıb. Nəsibin, qismətin bax ayağına gələcək. Biriləri bir hədiyyə ilə sənin qarşıva gələr və ya sən birilərindən hədiyyə ala bilərsən. İlahi ədalət istəyirsən. Biraz əsəbi, sinirli ola bilərsən. Kompüterundan ya yeni bir telefonmu, kompüterumu yeniləmək istəyəcəksən. Sosial çevrənlə, öz işlərindən gərginliklərin ola bilər. Onlayn işlər aparırsanız bəziləriniz. Keçmişdən gələn məsələlər bu ay çözülə biləcək. İşi dəyişmək istəyirsən, artıq bu işdən bir şey görmürsən, məmnun deyilsən, qazanclarından. Rəsmi işlərdə biraz sıxıla bilərsən. Cavabdehliklərin arta bilər. Gözlədiyin bir zəng ola biləcək. Yorğunluq var səndə. 15-dən sonra bir hərəkətlənmə, bir girişkən olacaqsan əzizim. Dostluq, sevgi həyatına gerçəklər ön plana çıxır. Sevgidə balanslı olmaq, istiqrarlı olmaq, ağıllıca addımlar atsan çox önəmlidir. Əgər yalan dolan şeylər sevgi həyatında da varsa da ortaya çıxa biləcək. Bax, övladın varsa, övladınla məşğul ola bilərsən, bu həftə hamiləlik xəbəri də ola bilər. Sevgisiz insanlarla sınana bilərsən, bax, bu həftə. Mənfəətçi insanlarla da sınana bilərsən əzizim, biraz diqqət et əziz buğalar. Ailəyə, evə qarşı biraz soğuqluq var, elə bir taxılıb qaldığın bəzi məsələlər var, amma buna baxmayaraq qapılar açılır. Sınaqlardan yavaş-yavaş çıxacaqsan, qərarsızlıqların keçib gedəcək. Başqalarının özür istəyirəm, başqalarının təsiri altında qalaraq qərar almayın. Seçənəklərin ola biləcək, çox diqqətli olacaqsan, çalışqansan. Gerçək olmayan xəyalları bırax əziz buğa. Məntiq, duyğu sənə çox şey qazandıracaq. Gələcək planların ola biləcək, bir fikri həyata keçirə biləcəksən. Bəzi buğalarda dəyişikliklər. Bir də ki, kimsəni qurtarmaq zorunda da deyilsən, borclu da deyilsən. Birilərin gerçək yüzünü görəcəksən. Bax, çox vicdanlı, mərhəmətlisən, amma biriləri səndən ikinci şans istəyəcək. Yoldaş olar, dost olar, sevgi ola bilər, müjdəli xəbərlərin ola biləcək, rəqibləriniz var qarşınızda, bax, o rəqiblərə də diqqət edin. Biraz bax, sağlığınızla şəkər, insulin dirənciliyi ola bilər, gözlə əlaqəli problemlər ola bilər, sağlığa fikir ver. 18-dən sonra bəzi məsələlər gündəmimizə gələ biləcək. Onu edin, bunu edin, duyğu yorğunluğu var. Yeni səhifə açmaq istəyirsən, amma aprel ayında yeni səhifə açacaqsan həyatında. Toya hazırlıq, nişana hazırlıq, danışıqlar, söhbətlər gedəcək bu həftə. Qısa səyahətlər, bir iftara sizi dəvət edə bilərlər. Və ya siz iftar verərək bir neçə nəfəri ocağa, stol arxasına yığa bilərsən əzizim. Bu sənin xeyir və yolların açıqlığına, həyatın gözəllikləri ondan sonra ola biləcək əzizim. Yanlış insana çalış, aşiq olma. Yanlış insana aşiq ola bilərsən. 21-nə qədər diqqətli ol. Yüklənmisən, yüklü xərclərin ola bilər. Amma tələsməyin. Tələsmədikcə inanın qazanan siz olacaqsınız. Əgər münasibətiniz varsa, partnyorun varsa, bir dərinləşmədə ya da bir açıq söhbət gedə biləcək. İçində yığılan çünki sözlər var. Düz, nəzakətlə ifadə olunacaq. Susduqcasa qarşı tərəf səni başa düşmür. Ona görə susma. Subaysansa, bax, yeni bir tanışlıq ola biləcək. Keçmişdən də qapını döyə bilərlər biriləri. Hər geri dönüş yeni başlanğıc demək deyil əzizim. Yəni çalış değişkinə, ya sən değiş, ya qarşındakını değişməlidir. Yoxsa ki, bir araya gələ bilmirsən bəzən. Bəzən baxırsan ki, nə işim düz getmir, nə sevgim düz getmir, nə ailədə rahat ola bilmirəm. Çox yorulursan, çox dağılırsan. Sevəndə çox ciddi sevirsən. Amma yavaş-yavaş artıq sevgi ilə yanaşı öz sərhədlərini qorumağı öyrənirsən əziz buğa. Çünki həyat sənə enişli, yoxuşlu yollardan çıxartdı, çox şeyləri öyrətdi kainata, həyat.
Maddiyatla mövzular həmişə önəmlidir sizin üçün. Gözlənilməz bir xərclə qarşılaşa bilərsən. Yeni qazanc qapısı da açılır. Risk etməyi sevməsən də, bu dəfə ölçülü bir addım sənə xeyir gətirə biləcək. İş yerində bax səni izləyən var. Sənin səbrini, zəhmətini görənlər var. Ya möhkəm də getsən, yavaş da getsən, səni yəni görürlər, bütün zəhmətini görürlər. Biraz səbirli ol. Sizin mükafatınız siz üçün bir mərhələnin başlanğıcı ola bilər. Yəni sənin dəyərin qazandığın pulla ölçülmür əziz buğa. Amma çox yorulmusan. Rəfiqənlə ya dostunla biraz içində ona qarşı incilik ola bilər. Bir dəyişiklik, zəiflik deyil əlbəttə. Əziz buğa, sən torpaq ünsürüsən, möhkəm insansan. Amma torpaq da bəzən yağışa ehtiyac duyur. Yenilənir. Ona görə yenilənsən, sənin xeyrinə ola biləcək əzizim. Daxilində böyük bir güc var. Sakit, səssiz, amma sarsılmaz. Bu gücü başqaları üçün deyil, özün üçün istifadə etməyi öyrən artıq. Özünü sev, özünə sərhəd qoy, özünü qorumaq egoizm deyil bu. Bəzilər üçün ola bilər, hələ görünər. Daha da güclü, daha da aydın, daha da seçici bir buğasan əzizim. Gözlədiyim bir yol biraz sakit görünə bilər, amma altında böyük bir dəyişikliklər yatır. Bax, bir şad xəbər eşidəcəksən əzizim. Xeyirsiz sevgi var ortada. Çalış o xeyirsiz sevgini bitir. Təksənsə diqqətli ol. Ruhsal bir hesablaşmanla qarşılaşa bilərsən. Biri ilə aprel-may ayında sevgi həyatınla əlaqəli sevinə bilərsən. Yeni addımlar atacaqsan. 3-4 aya mı, ilə mi, biriləri hamilə olmayan, mücadilələr edən, yəni müalicələr alan birilərinin hamiləliyi sevindirə bilər nə qədər insanı. Yəni 2 ailəni birdən. Uşaqların, övladlarına vaxt keçirəcəksən, gözəl ortama girə bilərsən, dostluq, yoldaşlıqda bir barışıqlıqlar ola bilər. Bir xəyalın var, hər şeyin cavabını vermək də zorunda deyilsən əziz buğa. Zehnin çalışır, hey sənin zehnin çalışır. Birinin gerçək niyyətini görürsən, yarım qalan sözləri tamamlaya biləcəksən. Bir sizə etiraf gələ bilər. Şübhələrlə özünü zəhərləmə çalış əziz buğa. Keçmişdə baş vurduğun bir yerə işlə əlaqəli sənə anidən bir xəbər gətirə bilər. Ondan sonra bir qərar alacaqsan. Bir şeylər üçün çox sıxıldın. 2 işlə əlaqəli bir yerə yönəlmək istəyirsən, 2 iş aparmaq istəyirsən, artıq qorxmursan, addımını sağlam atırsan. Biriləri haqqında düşünürsən, nə olacaq, artıq nə olacaqsa olsun deyəcəksən. Bir sevgi, bir dostluq bir sevgiyə dönə bilər. Yeni çevrə sizə dərman kimi gələ bilər. Rahatsız həyatını keçirmək istəyirsən, baş bölgəsinə biraz müalicəyə mi başlayacaqsan, boyun, baş bölgələrində. Bəzi dostluğun, yoldaşının sənə faydası da deyə biləcək, sizə dəstək olanlar ola biləcək. İşdə birilərinin cavabdehliyini ala bilərsən. Bəzi məsələlər danışıla biləcək. 2-ci, 3-cü gün nə isə sizdən tələb oluna bilər və ya üzr istəyirəm. 3 nəfərlə danışığınız ola biləcək. Əllərin bəzən elə bir əlin qolun sallanmış kimi, elə bir bəzən bağlıdır. Elə bir istəyirsən addım atmaq, istəyirsən nəsə etmək, elə bir bəzi şeylərə bağlantılığın var və ya alışqanlığın var. Çalış o alışqanlıqlardan uzaqlaş əzizim. E hərfi, A hərfi qarşılıqlı söhbət edəcəksiniz. Askıda qalan işləriniz var. Qarşınızda negativ edən insanlar var. Bu hərflə əlaqəli bəzi məsələlərin üstünü çözəcəksən. Maddiyyatla ola bilər, bəzi danışıqlar gedə biləcək. Çalış əzizim ki, yenə edirəm, sizi izləyən var, diqqətli olun. Diqqətinizə görə də var olun, sağ olun əziz buğalar.